Süd məhsulu biz alırıq Səlyan və Xaçmaz rayonundan. Süd qəbul olunmamışdan qabaq, zavodun, sexin özünün tərkibində kiçik bir laboratoriya var. Birinci yoxlama burada aparılır. Yəni südün bir neçə göstəriciləri bizim laboratoriyada yoxlanır. Onun turşuluğudur, yağlığıdır, sıxlığıdır və qatqıların olması, olmaması yoxlanır. Müəssisənin özündə də müasir avadanlıqlarda həmin süd yenə də təmizlənir və bişirilir. Ondan sonra verilir emala.